Dövlət İqtisad Universitetində müxtəlif xarici ölkələri təmsil edən tələbələr üçün BMT modelinə uyğun konferans və məzun 2015 əmək yarmarkası keçirilib. Konfransın məqsədi Azərbaycanda diplomatiya və beynəlxalq əlaqələr sahəsində oxuyan tələbələri BMT-nin iş prinsipləri ilə yaxından tanış etmək və gələcəyin diplomatlarının hazırlanmasına töhfə verməkdir. Təhsil Nazirinin müavini Firudin Qurbanov, Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, Dövlət İqtisad Universitetinin rektoru Ədalət Muradov və digər qonaqlar konfransın işinə uğurlar arzuladılar. Tədbirdə Azərbaycanın 7 universitetindən 50 tələbə iştirak edib. Tələbələr öncədən verilən mövzu və təyin olunduqları ölkə çərçivəsində mövqelərinin iqtisadiyyat tarixini və siyasətini araşdırıb təmsil edirlər. Konfransın formatına uyğun olaraq mövzular ətrafında iştirakçılar diskussiya xarakterli debatlar apardılar. Sonda qətnamə qəbul olundu. Sonra məzunların işlə təmin edilməsinə kömək məqsədi ilə Gənclər və İdman Nazirliyi və Təhsil Nazirliyinin dəstəyi ilə məzun 2015 əmək yarmarkası keçirildi. Yarmarkada 50-dən çox dövlət qurumu, şirkət və banklar iştirak edib. Dövlət və özəl qurumların nümayəndələri işə götürənlər vakant iş yerləri haqqında iştirakçılara məlumat verdilər. 2500-dən çox məzunun iştirak etdiyi məzun 2015 yarmarkasında gənclərə 800-dən çox vakant iş yerləri təklif olundu. Yarmarka çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti və Azərbaycan Dövlət İqtisad Universiteti arasında kadr potensialının gücləndirilməsi istiqamətində tədbirlərin həyata keçirilməsi haqqında anlaşma memorandumu imzalandı. Xəyalə Məmmədova, Ənvər Hüseynov, Elnur Elxanoğlu xəbərlər.